Alçaları yuya-yuya bilirsiniz nə fikirləşdim? Görəsən niyə bizim vaxtımızda bu qədər mikroblar yox idi? Evə bazarlıq gələn kimi alçaları, çiyələkləri yumamış həmişə yeyərdik. Amma indi isə hər zaman ehtiyat edirik ki, yumamış yeysək nəsə ola bilər. O zamanlar heç xəstələnməyə qorxumuz belə yox idi. Amma indi isə hər an hər dəqiqə qorxu içində yaşayırıq. Nə çiyələyi suya qoyardıq, nə də ki sodalı suya. Heç xəstələnmirdik də. Amma çox təəssüf ki, indi isə hər zaman qorxuruq ki, necə ola bilər. Bir sözlə, heyf o günlərdə. İndi isə keçək alça döyməsinin hazırlanmasına. Məni izləyən izləyicilərim bilirlər ki, mən alça üçün ürəyim gedir, turşu üçün daha doğrusu ürəyim gedir. Çox sevirəm. Mən şirin şeyləri ümumiyyətlə sevmirəm. Ona görə də belə alça döyməsini tez-tez hazırlayıram. Əgər siz də alçanı çox turş şəkildə yemək istəmirsinizsə, o zaman belə hazırlaya bilərsiniz. Adi alçanı əzirik. Mən klyonkanın içində əzdim ki, suyu dağılmasın ətrafa. Belə əzirik, nanə qurusu, duz əlavə edib qarışdırıb nuş edə bilərsiniz. Göz haqqınızı halal edin. Hazırlayacaq olan hər kəsə nuş olsun.